Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrat qəsəbəsində 307 nömrəli məktəbə yaxın məsafədə yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa videosuna daş baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. Kürsülü və cütdaşdır. Qazsı, ışıq daimidir. Kanalizasiya sistemi mərkəzidir. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Həyətə girişdə sağ hissədə ağac və ya gül əkmək üçün yer saxlanılıb. Gördüyünüz kimi həyətə tamit vurulub. Sağ hissədən evin arxasına keçid mümkündür. Ətraf tam yaşayışdır. Daxil olaq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanır. Sağda mətbəx. Solda zal. Pəncərəsi həyətə baxır. Uşaq otağı. Dəhlizin sonunda sağda bir yataq otağı və dəhlizin sonunda solda digər bir yataq otağı və sanuzel. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat qəsəbəsində 307 nömrəli məktəbə yaxın məsafədə 2 sot torpaq sahəsində 4 otaq həyət evi satılır. Kürsülü və cütdaşdır. Qaz su ışıq daimidir. Kanalizasiya sistemi mərkəzidir. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Sənəd bələdiyyə sənədidir. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.